Az senden söz soracağım. Kimdi o düdük? Elkan, sen birincisi bir sakit deş. Sakit ağılına söhbet eyleyeyim. Ben bilence hiç ne danışabilmirəm. Yaş, yaş sakitleşin, bas sakin. De, de, de. Deməli, könül uşaq vaxtı, nə bilmiyim, köhnə qonşularıyla nəsə göbəkəsdi olublar. Elə uşaq vaxtından bunlar cükküldəşiblər bir yerdə. Sonra necə olubsa, bunlar böyüyəndən sonra dağılışıb da hərə bir tərəfə. Könül də ki, maşallah da, yəni ev dəyişməkdən sahə hesabı itirib. Ha, nədir, nə oldu? Güzdümür, ha? De, de. Sən deyəcəksən, bu kimdir? Sən sakit olacaqsan, mən cümlələrimi bitireyim. Sakitəm, de. Ha. Deməli, neyse de, hə, uşaq vaxtı bunlar bir yerdə olublar, sonra köçüb, dağılışıblar. O günlərdə necə olubsa, yəni əlaqə yaranıb, bizə gəlmişdilər də. Buraya gəlmişdilər. Könül belə qudurub kişini evə salır. Şimdi deyək deyəm, mən düz demədim, düz çatdıra bilmədim fikrimi sənə. Bu Tofiqin qohum məqrəbələri yoxdur. Bizə gəlmişdilər axı bu qız tərəf. Hə, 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 nə? Hə, bir dəqiqə deyəm də, elə bir ki, 6 aylıqsan, nə olub? Fikrimi yayındırdı nə? Hə, nəysə. Bu oğlan da Tofiqin qaynıdır. Hmm. Deməli, hamı bu evdə söhbəti bilirmiş, mənə bizə demiş. Elxan bilirdi deyəndə ki, kim bilirdi? O gün elə o söhbət açılandan sonra bir mən bilmişəm, bir də ki, sən bilirsən deyin, ikimizdən başqa heç kim bilmir. Görək. Mən bu evdə axmaq yerə qoyulmuşam, he? Ağlam, ağlam. Mənə baxın, mən də oturub fikirləşirəm, könlün dərdini çəkirəm, deyirəm, bu birinci arva nətər rədd eləyim, yolları axtarıram. İndi təmizləmişdim, he? Altdan-altdan xəyanət planlar çəkir. Ay, sağa bax, adamı da yandıran odur. Ay, Elxan, bəs adamı yandıran odur ki, ay, başım batsın sənin. Adama deyərlər, sənin nəyin çatmır, hə? Allahla danışaq da, Elxan da, biz hamımız görürük ki, sən könlə necə baxırsan. Baxmısan, indi də baxırsan. Bax, nəyin əskiydi, nədir şiddiyi və şıvlaq atırsan, nətər nəsə elə bir misal var, he? Uçub, he, qız elə bir ki, 18 yaşındadır, xəyallar qurur. Öldürəcəm onları. İkisini də öldürəcəm. Bir dəqiqə deyən, nə öldürəcəm, öldürəcəm, salmısan, nə sən ölə, özün öl, bir dəqiqə deyən. Elə bir ki, sən mənə söz verdin axı, kişi sözü verdin ki, Aynur, söhbət ikimizin arasında qalacaq, nə oldu? Uşa öldürürsən. İndi harada olar, Könül? Çərrəddü, Zeyməni, çərrəddü. Deyirəm, Könül, indi harada olar səncə? Məncə, yoxsa dəqiq deyim hardadır. Tofiqin işlədiyi klinikaya gedib. Oğlan orada həkim işləyir. Hə. Çox güman ki, hə, Ayazın kabinetində görüşəcəklər. Kabinet? Vay qızım, deyəsən biz qapının ağzında qalacaq. Gəl, gedək. Sən nə danışırsan? Mən heç vaxt olmaz o rahatçılığı vermərəm. Neyə bilər, yay balan? Görürsən, qapını açmırlar da. Elnur da daha cavab vermiş. Qudurublar ya bunlar. Çörəkləri artıq düşür. Deyirəm, deyirəm, gəl bu qapını şıldıracaq. Cavab vermir. Belə cəhənnəmə versin. Mən də indi onlara göstərərəm ki, ləmanı alladıb, hamilə buraxmaq, sonra da çaya atmaq nə deməkdir? Qonşular! Ay, qonşular! Ay, qızım, qışqırma ayıbdır. Eşidirsiniz, qonşular! Görün burada kimlər yaşayır, ay, qonşular! Qonşular, eşidirsiniz! Ay, qonşular! Bu dəqiqə indi bütün polisləri tökəcəm bu qapıya, göstərəcəm ləmanı anlatmaq necə olar. Polis?
Buradan aktarırdın ben Tofiq. Maraqlanıram da görüm sən burada nə işlə məşğulsan babşə. Qurcalama mən sənətlərimi, deyilmə. Hə, nə oldu? Gördün qardaşımı? Yox, görmədim. Aparırlar evə. Bir qırğın salıb sanki, vay dedə vay, ağlam dəydi bir-birinə. Nə oldu? Gördün, heç zədə yoxdur. Götürmə aparırlar evə. Sənə bir himə bənsəni. Tofiq, de sənə belə görürüm ki, sən qan çıxmır hardansa. Elə qoşursan, qoşursan oradan qan çıxartmaq istəyir. Nə məsələdir? İnərmiş, qəribə adam sənə. İlişməsinlər, mən də sözümü deməyim. Nə dedi Ayaz sənə? Nə deyəcək mənə? Dedi, qoy Tofiq gəlsin axşam. Gör, onun nə tər payını verirəm. Mən də Tofiq narahat olmaya durdum sənin dalında. Dedim ki, mən Tofiqə qadağan edirəm bundan sonra sizlə danışmağı. Tofiq mənim icazəm olmadan sizlə kəlmə də kəsməyəcək. Və sən danışmırsan. Bir müddət ümumiyyətlə gözlərini görünmədi. Evdə belə ruh kimi gizlənək istəmək gəlsə Tofiq. Buy, indi deyirsən mən bundan sonra nibdim qolu. Hə? Necə ona gözə görünməyiz? Buy. Onlar da çalışsın mənlə danışanda öz danışıqlarına fikir versin. Başa düşdün? Yoxsa mən özümə cavabdeh deyirəm. Tofiq. Rəananı görsən də başımızı oyun açır da. İfritə, ona görə olur da hər şey. Ha, bu Rəana kimdir? Bu Rəana kimdir axı? Kamran bunu şirdib bu boyda şey eləyib göstərir, bizim gözümüzə soxur hər dəqiqədə. Tofiq, mən də bilirəm, Rəana heç kimdir bizim evimizdə. Rəananı heç it yerinə qoyan da yoxdur. Mən şəxsən anamdan onu it yerinə də qoymuram. Amma nə olur, xahiş eləyirəm. Görsən ki, Ayaz bizdən ona görə düşmən olur. Ona görə sən də bir özvə gəl, bir əllərvə sorabçıqlı zəncirli yanına qoy əllərvə. Hər şeyi sözlə həll elə. Vurma da başa sal, Tofiq. Həmiş, bu mənim özümdən asılı deyil. Mən mamadan belə doğulmuşam, başa düşdürüm. Mən əsəbləşəndə özümü idarə edəyəm, bilmirəm. Dəli sən, Tofiq, sən. Vəssalam, bundan sonra mən qardaşlarımla sənin qalın arasına girməyəcəm, özüm bilərsən. Nə istəsən elə, qoy səni əzişdirsinlər. Sol, bala, sol. Qutardı getdi. Bundan sonra Tofiq özü bilir, kişto deyiləyir. Başa düşdürüm, vəssalam. Vaxtsız gəlmişəm. Yenə vaxtsız gəlmişəm. Yox, elə vaxtında gəlmişəm. Şükür Allaha. Mən sənə söhbət eləməliyəm, Ayaz. Vacib işim var sənə. Belə mən də səndən söhbət eləməliyəm. Mənim sənə söhbətim ikilikdədir. Zəhmət olmazsa denən, artıq adamlar otağı tərk eləsinlər. Firəb, zəhmət olmasa bizi tək bıraq. Birazdan gələrsin. Yaxşı. Yaxşı. Nə danışıqdır? Bu nə özün belə yekə xan aparır? Elə bil ki, Şah Abbasın nəvəsidir, qızıdır, nə idi? Yaxşı, mənimlə başlama. Özünü sənə tutuşdurməkdən daha bezmədi. Bir dəfə gəlirəm əl-ələ, bir dəfə gəlirəm qucağında. Bir qutar da. Ay, qızı yaxşı, bəsdir, qutar da.
Buyur, eşitirəm sən. Kəmran haradadır? Necədir, vəziyyəti nədir Kəmranın? Deməli kabinetdə, hə? Həcəm, bu kabinetdə görüşmə sərf eləyir də. Oğlan iş yeridir, ora sakitçilikdir, heç kim görüb eləmir. Elə belə görürsələr, kimsə görüb eləyər, söz söhbət olar. Deyirəm, cəmaatda utanmaq yox, abır yox, həyə yoxdur. Dedi, bu qadındır, demir, demir. Sənə nə gəlib, sənə namusun, qriyyətin hardadır, üç dağıdır sən ailəni. Sənə nə oldu, ay Elxan? Heç nə, gedib işini öldürəcəm. Bir dəqiqə, Elxan! Hara gedirsən? Gəl deyən yerində, yekə kişisən. Öldürmək zamanəsidir, öldürmək vaxtıdır. Töpür cəhənnəm ilə rəddələ getsin, nə lazımdır sənə helə arvad? Mən deyə kimi, könülün həkimə getdiyi yadıma gəlmir. Bu nə vaxtdan həkimə gedin olub? Özü də bəhəsiz. Özü də elə bəzənib düzənmişdi ki, elə həkimə gedirlər, elə bir ki, toya gedir. Mənə bax, Elxan. Mən oturub ayağımın üstünü aşırdıb, könülün evə qayıtmağını gözləyə bilmərəm. Gedib ikisini də gözüm çıxardır. Eşit məni, bir sakitləş, bir özümə gəl, Elxan, indi evə gələcək də, harada olsa bu könül başı batmış. Gəlsin, oturun, normal insanlar kimi söhbət eləyin. Başa saldı, hə, getdim, vırdım, öldürdüm, pah, nə olacaq, nə əldə eləyəcəksən, hə? Gedib dörd divar arasında çürüyəcəksən, hə, caban canın gedəcək. Eşə, bəlkə bir Allah dağlı qabağıma bir yaxşı qismət çıxardacaq, lazımdır sənə, Elxan. Öldürdük. Mən neyiniyim? Oturum könlünün nə vaxt evə gəlməyin gözləyim, yox, mən belə eləyəm. Elxan, sənlə söz danışdıq da, valla səninki, nə bilim, kişilikdən olmadı, bir yulğumun olsun da. Nəsə, sən yeri keç, otur, sakitləş, özümə gəl, çaydan çörəkdən də yeginəm, mən də qalxım yuxarı. Mən yediyimin nəyi var yemişəm. Çətin həzm eləyəm ancaq. Elxan, ay Elxan, hara gedirsən? Ay qızım, nə danışırsan? Başın xarab olub. Eşim qorxudurum, ha? Həs olmaz, hə? İndi gəl səni tutdururam ya yox? Elnurun da səni də başvurgan oynatıram ya yox? Alo, salam. Polis idarəsindəndir. Mənim sizə şikayətim var. Kimdən? Yoldaşımdan, bir də qaynanamdan. Hə. Məni çölə atıblar ikisi də. Üstəlik hamiləyəm. Ünvan? Az ünvan deyirik. Ay, olmaz xala. Bunlar polisdən gelib polisi döydülər buraya, biz neyəcək indi? Ay, bunu səhərin qalsın elə. Nə polis az bu gerçəkləri? Ay, Allah, biz nətər həyatsız insanlara rast gəlmişik. Biz bunlardan camımızı necə qutaracaq? Həyatsız abırlı sözü, həyatsız nədir? Mən heç belə həyatsızın görməmişəm. Allah bunları zəlil eləsin. Ay, olmaz xala. Deyirəm, bəlkə gedim Elnuru durğuzum. Bir də polis gəlir, götürürək yuxulu-yuxulu yazığı. Ay, yirax olsun, az uşaq gücündən qutarıb polisdən bir dəfə adı düşüb də ora. Hə, düz deyirsən. Hə. Elmur əlimizdən çıxacaq, el. Az dinmə. Neyəcək, yas olmaz xala. Elnuru oyatmaq lazımdır, qoy görək, nə deyir? Yaxşı, mən gedim Elnuru yuxudan oyalım. Az də. Hə, olmaz, hə. İndi görürüm nə deyəcəksən. Onda da belə qapını üzümüzə bağlayacaqsan. Sənin üzvə qapılar bağlansın elə. Az yaxşı görüm, hər şeyi şişirmə. Bəs bilmirdin ki, yamanı belə aladı, bayrı atan da belə olacaq. İndi aç görüm qapını. Az neyiniyə ya, Elnura de görək nə məsləhət bilir. Az yaxşı, qapını qırma, qoy görüm neynirəm. Solmaz qala, sən qorxma, mən gedirəm Elnur doğuzmağa. Bunları zəlil qalsın elə. Rəna, mənə çay gətir yuxarıya.
Ayaklarım işleyir, narahat olma. Özüm kalkarım. Yaxşı bulun, kalk. Yavaş. Aygöz. Xəstəxanadan gəlmişsən. Uşağa çay süzməmişsən, şovusa əllər buyum. Min dənə mikroba əl vurmuşsan. Hesokun da çox elə onun, yaxşı? Şirin elə ki, uşağının qanı aşağı düşməsin. Eşitmədi məni. Deyirəm onun pesokunu bir iki qaşıq çox elə. Çox şəkər olmaz. Alim çıxıb, ey mənim çıxıb. Az, sənə nə deyirəm, onu da elə. Söz oynatma. Olar ki, siz bizim işimizə qarışmayasınız. Bayaqdan Kamrana görə susuram, amma ağ elədiniz. Sən mənə neyniyə bilərsən, az, hə? Gör uşağımı nə günü qoymuşsan, ey? Kamranımın gecəsi gündüzü yoxdur, ey, sənin əlindən. İşimiz vardı, yenə başladı köhnü plastinka kimi eyni sözləri təkrarlamağa. Mən sənə göstərəcəm köhnə plastinka necə olur. Dayan sən, tərbiyəsiz. Anası yaşındayım, mənlə danışığına bax bunun. Düzdür, anam yaşındasın. Amma anamdan fərqli olaraq özü və ümumət qoymursan. Bu qız deyir, heç nəyə baxma. Dola saçımı əlvə, sürü də məni, sürü. Neysə, sənə dalaşmağa halım yoxdur. Eyb yox. Qoy Kamran getsin evdən. Mən sənə göstərəcəm hal nə deməkdir. Görəcəksin sən. Heç yox, görəcəksin. Nərinə, mən bezmişəm, sizin bu uşaq kimi hərəkətlərinizdən. Belə özünüzü uşaq kimi aparmağınızdan. Nə qədər gəlib getmək olardı bu klinikaya? Bezmişəm, sizin bu axmaq-axmaq hərəkətlərinizi ört bastır eləməkdən. Əş, biz neynəmişik? Tofiq yazıq neynəyib ki? İndi Rəana hamilədir, belə cəhənnəmə hamilə. Neynəyək? Qabağında iki qat olan onun. Sən bu belə ağıllı, dəyərli məsləhətləri get Kamrana verir. Mən burada məsləhət vermək lazım deyil. Ay qız, bu Tofiq haranın zibildir ki, gəlib Kamrana əl qaldırır. Ayaz, Ayaz, burada bax, stop edirsən. Sənə qadağan edirəm. Zibil və bu kimi xoşa gəlməz sözləri mənim ərim haqqında deməyi sənə ümumiyyətlə qadağan edirəm. Bildin? Ayaz, Tofiq daha neynəməyib ki Rəana Gülçün? Mən onun elədiklərini durub saysam, qutarmaz ay saymaqdan. O da ki, mənə görə, mənə xatirə edib. Yoxsa belə qoysa, heç o Rəanaya bir qəpik də verməz. Nərimlə, mən bilmirəm sənin o Tofiqin, Kamran Gülçün neynəyib, amma mən sənə deyirəm ki, Kamran sənin qardaşındır. Qoşuşdun, o kimdir gəlib Kamrana əl qaldırır? Mən onu sizə axşam evə gələndə danışacam onunla, söhbət eləyəcəm onunla ayrıca. Bir dəqiqə, yox, söhbət eləmə. Nə ayrıca, nə söhbət eləməlisin, nə sən Tofiqlə. Mən ümumiyyətlə Tofiqə sizlə söhbət eləməyə qadağan eləyəcəm. Danışdırmayacaq da o sizi. Mənim icazəm olmadan. Ay qız, mən sənə görə dinləmirəm onu. Mən sənə görə susurum, ey. Amma bu o demək deyil ki, o qudursun, çıxsın başımızda otursun. Gəlib girib evimizə heç olmasa özünü burada adam kimi aparsın. Ayaz. Ayaz, elə bil ki, mən də o evin evladıyam, elə bil ki, xatırladım sənə ki, mənim də adım o evdən pay var. Və mən istəsəm, özüm qalaram, istəmərəm, Tofiqlə qalaram. Yəni, bunun heç kimi əlaqəsi dəxili yoxdur, Ayaz. Mən səndən burada evi söhbət eləməyə gəlməmişəm. Mən səndən başqa şey soruşurum, sən məndən ev davası edirsən. Yaxşı, nə istəsən, niyə gəlmirsən? Mən gəlmişəm... Gəlmişəm ki, Kamranın səhhətini soruşum, görüm, Kamran necədir, neynir? Bəli, bütün taqsırlar mənim özümdədir axı. Mən niyə axı bunları adam yerinə qoyuram, bunlarla xoş rəftar edirəm ki, bunlar da çıxsınlar, otursunlar mənim başımda. Başqa bacılar kimi heç bunları adam yerinə də saymayım, onda olacaq Nərminə. Bax, şirin, gözəl bacı. Kamranla maraqlanmaq istəyən zəngərə telefonu var. Zəngərə özündən soruş gör necədir. Yaxşıdır Kamran, göndərdim, getdi evə. Yaxşıdır. Lap yaxşı. Evə də getdi, hətta nə yaxşı, nə deyəsə. Yaxşı. Heç sotda, elə bunu soruşdum. Oldu, mən gedim. Nəysə, get. O axmaq ərvədə dinən ki, mən gəlib axşam danışacam onunla. Ayaz, sən demədim onun haqqında axmaq və s. ilaxır, danışman. Nəysə, nənə, get, get. Get, başım ağrıyır, get daha. Birazdan aşağıda fırtına qopacaq, aləm dəyəcək bir-birinə. Öl elə könül, əcəb olur bax sənə. Bəs bilmirdin ki, bax, mənə elədiklərvə görə bir gün mən də səndən qısas alacaq. Ay, nə yazıq deyə, gələ lap eləm yerində. Sonra babam eşidəcək, aləm dəyəcək bir-birinə.
Kız yox, nə danışırsan, and içdirmişəm həmən onaya, söz verib mənə ki, heç kim bilməyəcək. Belə də ki, öz problemlərdir, özləri bilərlər bizim nəyimizə lazım deyə. Düz demirəm, özləri bilərlər. Vaxtında mən əziyyət çəkmişəm, incidiblər, indi geçsinlər, canları çıxsın, özləri əziyyət çəksinlər biraz da. Bilirəm, ya başa düşürəm. Sən başa düşmürsən ki, ya oturduğun yerdə özünə problem açırsan. Lazımdır sənə bu bazar, aləm deyəcəyim yenə bir-birinə. Belədir ki, bizim nəyimiz olmasın, biz qarışmırıq ki, biz heç nəyə. Biz çəkilib dayanmışıq qırağda. Qoy onlar özləri öz problemlərini həll eləsinlər də, düz döyür. Bizim nəyimizə lazım? Kim kimi ilə boşanır, kim kimi alır, düzü. Amma sən də üz gördün, ailəmi bir-birinə sən vurursan da, görmürsən ailəm necə dəydi bir-birinə. Mənə bax. Ağıllı-ağıllı danışma, bir dəfə də olsun görmədim ki, sən mənim bir anonun tərəfinə danışırsa, ömrü boyu onun bunun tərəfini saxladın. Az bax da cəmatı da, gör analarını necə öyürlər, əl üstə tuturlar, yoxsa sən elə bir günahdır, nəsə desə. Mən səni görə dirəm, səni çox istədiyimdən dirəm. Yoxsa mənim nəyəmə lazımdır, deyərəm ki, özünüz bilin. Sən lazımdır, sonra babam gəlcək, hamı gəlcək, cuncək sənə üstə və deyəcəklər ki, sən elədin, sənə görə oldu. Mən nüş eləyirəm, ay bala, oturmuşuq da biz qıraqda çəkilmişik. Biz heç nəyə qarışmırıq da. Özləri öz problemlərini həll eləyərlər, necə deyərlər, onlar savaşar, biz də tamaşa düz döyür. Aha, aləmi sən qatmadım oradan. Belə dediyini deyir, nəysə, mənə bax, bəsdir, ağlı-ağlı danışma. Dur, dur ayaq, o kitablarından birini də ver mənə. Bekarçılıqdan rəyən partiyi oxuyayım məndə. Kitab oxuyursan, sən? Nə olub ki? Necə olur sən kitabla selfi çəkdirə bilirsən, mən kitab oxuya bilmirəm? Bizim vaxtımızda kitabxanalara gedirdik, üzv yazılırdı, həftədə bir dəfə gedib kitab oxuyub qaytarırdıq. Yoxsa sizin kimi almışsınız bütün gün o telefonu əlvizə, gic-gic bilmirsiniz daha nə oyun çıxardasınız orada. Sən nə biləsən, Instagram nə olan şeydir, like nə olan şeydir? Sən Instagramın olsa, bilsən like-lar üçün necə şəkillər bilə çəkərsən, bilmişəm. Heç mənə lazımdır, dör. Mən elə belə də yaxşıyam. Instagramda. Belə-belə. Nə tər? Ördək balasını oxşayırsan. Ördək. Oyandın, səni də şirin yuxundan elədi, ey bala. Biz bu həyatsızlardan bacara bilmədiyə xayırmış. Nə oyun, mən başa düşmürəm, aç olmaz, nə oyun? Bu qapının ağzında niyə deyəm, sən başa düşmürəm. Ha, bala, biz bu ana balanı zizdibilin atdıq çölə. İndi də özlərini həyatsızlığa qoyublar, qapını sındırırlar az qalın. Solma, sən bu giz-giz əməllərindən sən çeyirəmsən də, əl çəkmirsən də. Əşi, gedirlə cəhənnəmə getsin də. Bütər yolunu tapıb gedəcəklər üstəndə. Getmirlər, getməsin. Mən neyim? Ayın, hara gedirlər? Bunlar gedən oxşuyurlar. Görmürlər, bunlar əksikəndir deyirlər. Hadi, hadi, hadi. Abala, abala, əsas məsələni bilmirsən, ne dəyən görüm? Abala, gedərsən zibirlə düşərik, onlara dəymə. Onlar şərxatadır, bala. Polisə zəng eləyiblər, ey ayındır. Nə polis? Solmaz, nə polis? Ayın, qurban olum. Bayaq Ləman danışanda polisə deyirdi ki, güya sənlə solmaz xalıb birləşmişsiniz, onları atmışsınız bayrı. Bunu mənə indi deyərlər, solmaz. Bunu mənə indi deyərlər. Sən bilmirsən ki, mənim adım polisdədir. Orada mən siyahıdayam, bilmirsən bunu. Yaxşı, ay, o... Nə polis? Ədə ona görə mən də səni oyatdım ki, başımıza bir çare qalaqda mənə bağlayınız. Sakit ol, hədə, hədə. Sakit ol, gör nə deyirəm, qulaq az. İndi çıxarsan çölə, deyərsən mənim heç nədən xəbərim yoxdur. Hə, elə denən ki, hər şey at mənim üstümə. Denən solmaz, neyini bilib, mən heç nə bilmirəm. Polisə düşərsən, bala, imam, aman günü. Hələ, arzu xeyri aç. Solmaz, arzu xeyri aç. Durub, durub, elə söz danışsan. Ayınur, qurban olum. Bəlkə sən gedəsən, onlardan bir danışasan, söhbət eləyəsən, səni başa düşər, bəlkə eşidər də. Hə, polisi zan çağırmasın, geri qaytarsınlar. Denən, hamısını solmaz edib, heç nənə xəbəri yoxdur. Solmaz, bunu yoluna qoyaq. Niyə mən ən axırda bu söhbəti mən bilməliyəm, hə? Elə gələndə mənə çatanda mən ən axırda bilməliyəm ki, bu söhbət belədir. Siz mən malalıyıram, siz körürsünüz, zibirliyirsiniz, həbəsdim də. Hisslənmə, bala, hisslənmə. İndi sakit ol, bu işi yoluna qoyaq.
Sizi birliği ben de mal alayım ha? Yaxşı, ne deyirəm ki? Sən bilmirsən, nə məsələdir? 50 dəfə bayaqdan sənə zəng vururam, xəbərin yoxdur sənin eşədən. Nədir, birləşmirsən anangillə, bizi anladırsan belə, çölə atırsan, amma indi səni qabağa verirlər, hə? Ay, nə anamla birləşməyə, başıma dönürəm sənə, nə anamla birləşməyə? Hə, indi yatmışdım, durmuşam indi, bu dəqiqə mən bu öyrənirəm, nə var, nə yox. Gördün, qızım? Dedim de ben sana. Ay Elnur, ben bilirdim, senin hiç neden haberin yoktu. Ama ki gelip bu sumkaları burada gördük, inan ağlımız başımızdan çıktı. Bu solmaz bizi la pöhsaneden çıkardı be. Görsen de anan ne oyun açır başımıza. Hele sen evde ol ola eləyir bunları. Ay aman, narahat olma. Ben tanımamışam onları, peşman olurlar. Yık o sumkaları, gede içeri, gir, gel. Lazım değil bana. Mene onların peşman olmakları lazım değil. Her cür pisliği eləyirlər, sonra peşman olurlar. Ay kız, ne kışkırsan? Gəlmirəm heçara. Ay gəl içəri get. Mən sənə də güvənmirəm. Bildin nə var? Ay kız, gəl get içəri. Mən biləyəm onlara nə edəcəm. Ay kız, gəl o sumkaları yık et içəri. Ay kız, mənim heç nədən xəbərim yoxdur. Qurban olum sənə. Vallah, billah mənim heç nədən xəbərim yoxdur. O sumkaları yık et evə, güya bir saatı yatmanı istəyirdim. Bu da belə. Ay kızım, tersliği eləmə. Elnur düz deyir. Uşaq da bayaqdan qalıb bayırda. Soyuq olar ona. Gel keçək içəri. Hə də, əgər nə uzadırsan, gedək. Hə, gedək. Polis gələnə qədər mən buradaca gözləyəcəm. Heç arada getmirəm. Gəl. Könül. Salam Ayaz, necəsiz? Bayağıdan elə otağı axtarırdım, indi tapdım işinə. Salam, şükür, yaxşıyam. Sən necə deyirsiniz? Siz necəsiniz? Şükür, yaxşıyam. Evə necə getdiniz? Salamatçılıqdır. Şükür, salamatçılıqdır, hər şey yaxşıdır. Hələ evə getdim, dedim. Dostum mənim bu xəstəxanada işləyir, dedim, gəlim sizi görüm. Bir müayinədən keçim. Hə, lap yaxşı. Nəsə probleminiz olub, belə nədənsə şikayətiniz var? Hə, şikayətim var. Ürəyim doktor, qubar eləyib. Deyəsən, bu ürəkdən öləcəm. Niyə, nə olur? O, mənim başı batmış ərim var, onun başı batsın. Bu Elxan başı batsın. O qədər mənə problem yaşadır ki, boşanacam, onunla boşanacam. Onun problemlərindən bezmişəm, təngə gəlmişəm. Onsuz da ayrı yaşayırdıq. Sevib eləmirəm, onu. İndi yaşayırdıq bir yerdə, indi ayrılmışıq da. Təmiz boşanacam. Deyəsən, mən xəstəlik tapmışam özə ürəkdən. Nəsə bir təyər oldum. Hə, lap yaxşı. Üzr istəyirəm, başa düşmədim. Yəni, probleminiz nədir ki? Yəni, yanıma gəlməkdə məqsədiniz? Yanıma gəlməkdə məqsədim müayinə olunmaqdır da. İstəyirəm ki, ürəyimə bir, nə bilim, kömək eləyəsiniz də mənə. Bundan artıq neyiniyim? Yəni, problem ürəyinizdədir. Hə, ürəyimdədir. Biz də uşaqlıqdan göbək kəsməmiz olub, onsuz da yad deyilik də. Hə, Ayaz? Ay qız, sənə qurban olum. Polis nədir, zat nədir, polis nədir, nə polis, nə polis, sənə qurban olum sənə. Polis də, polis bilmirsən nədir? Bayaqdan sən 50 dəfə zəng vururam, açmırsan. Anan qapını açmır, bizi belə burada çöldə qoyub. Qapının arxasından da 100 dənə söz deyir. Mən də məcbur qaldım, polis çağırdım. Burada nə var ki? Ay, amma sənə qurban olum, bu nə sözlərdə danışırsan? Polis nədir, zat nədir? Sən nə danışırsan? Biz axı, biz ailəyik, bir ailəyik, qurban olum. Bu gün məni polisə verən, sabah mənim başıma oyun açar. Mə, bəs bu nədir? Mən niyə sənin başıma oyun açıram ki?
Sen başımı oynatan anamdır. Get o söhbəti anamla həll elə. Bildin nə var? Ay, ay, almaz xala qurban olun, bu niyə belə danışır? Bu qızın bu kim oxşuyor, bu niyə belə danışır? Niyə mənə əsəbləşir, nəyə bu? Ay, kızım, Ləman, Elnur düz deyir. Səbirli ol da. Sən indi işdirsən, bilmirsən nə danışırsan. Uşaq da bayaqdan bayırda çöldə xəstələnəcək. Gəl keçə içəri, kızım. Mən heç ora getmirəm. Pa, atonma! Almaz xala, qurban olum sənə, bu təsdiqdə kim oxşuyor? Nə bilim, ay bala, biz belə işçi olmamışıq. Mən heç ora gedən deyiləm. Mən burada qalıb polisi gözləyəcəm. Polis gələnə qədər burdan da tərpənən deyiləm. Qurban ol, qurban olum sənə mən. Başıma dönərəm bir dəqiqədə yanda. Sən polisə yığ, denən lazım olmadı. Nə söhbətsə mən həll eləyərəm. Sənə qurban olum, niyə polisə yığırsan? Qurban olum sənə, bax ürəyimizi çırpınır, bax. Qurban olum sənə. Nə deysən eləyim də mən, başıma dönərəm. İnanmıram mən sənə. Əl, istəyirsən, keç o bir sotaqda. Əyini soyun, burada mayın otağında mayın olunun, baxaq görək nə var. Belə tez, bəlkə biraz da söhbət eləyək. Nə deyirsən, onsa qonaqlıqda heç danışa bilmədiyə, imkan vermədilər. Hə, orasını düz deyirsiniz son. Ayaz, bəlkə deyirəm sizi yığışdıraq. Axı biz köhnə qonşuyuq, dostlarıq, sənə keçək olar? Hə? Nə bilim, necə məsləhətdir, olsun, sən olsun. Nəsə, yorğun görsənsən, yaman çox işləyirsən. Deyirəm, bəlkə sənə istirahət lazımdır. Yox, mən öyrəşmişəm. Yəni, yaxşıdır mənim üçün hər şey qaydasındadır. Ayaz, bəlkə deyirəm, nömrələrimizi götürək, görüşək, arada bir çay içək. Nə deyirsən? Canı xanım, siz dəqiq müayinə olmaq istəyirsiniz. Yoxsa, yəni, mənim başqa xəstələrim var, ona görə deyirəm. Vaxtım azdır. Ayaz, axı söz danışdıq. Siz yox, yəni mən də. Axı, mən sənin göbəkəsinə yad adamlar deyilik bir-birimizəm. Hə, yaxşı olsun sən. Yaxşı, gedək mayınəyə, hə? Hə, gedək. Gəl. Buyur. Görsən az, çopaq qızın gör necə təsdiyə, yazıq uşaq o qədər yalvar yaxar eləyir. Bir dənə zəngdir də, götür zəngilə denən ki, qələt eləmişəm, zəngiləmişəm, çaşmışam. Nə olar ki, polis ona pozacaq o. Ay, Solmaz xala, bu qız belə getsə, heç Elnura da qulaq asan deyilik. Valla, polis də tökülüb gələcək üstümüzə. Hər şey cəhənnəmə olar, o çantaların üstündə mənim əl izim var. Azərsi, acər olma, çantaların üstündə əl izi var. Ölüb eləmişəm mən, otur orada. Ay, Solmaz xala, görmürsən bu qız tərsin biri deyə, sözündən dönmür. Bəlkə biz gedik ondan üzr istəyək. Nə? Üzr istəyək də. Az başın xarab olub sən. Bəlkə gedik onun ayağına çək yalvaraq, üzr istəyək. Allah vurub onu. Dəyin görün. Ay, Solmaz xala, bəs nəyə indi polis tökülüb gələcək buraya hamısı? Sən mızıldamasan, heç nə olmayacaq. Az qorxma, polis gələcək. Qoy bir fikirləşim, görün nə indirəm. İndi Elnur bir təhər dilə tutacaq özü. Yox, heç olmaz xala. Mən gözləyə bilmərəm. Biz belə gözləsək, bizim vaxtımız gedirik. Bu dəqiqə polislər hamısı tökülüb gələcək bura. Mən gedirəm, üzr istəyirəm, olmaz xala. Açdığın var? Var, birazdan gətirərsən bura. Oyda. Tofiq nə deyib ki, haqqımda dalaşmısınız? Nəsə, danışmaq istəmirəm. Bilirəm, istəmirsən. Amma mən də bilmək istəyirəm, da haqqımda. Nə deyibsə, cavabını alıb da, narahat olun. Görürsən, mən sənə vaxtında dedim ki, onu polisə verək. Dedim, bacımın yoldaşlığı nə bilim nədir. İndi bacınla birləşib üstümüzə gəlirlər. Onun hələ işim bitməyib mənim. Qoy, biraz özümə gəlim. Onu keçər başına bir oynasacam ki, narahat olmasın. Yaşı, lazım deyil təzdən əsəbləşməyə, dava eləməyə. Sən mənə icazə ver, mən özüm Tofiqlə danışım. Nə danışırsan, deyirsən mən olan yerdə. Ona həddini başa salım da, yerini göstərəm. Mən başa salacam onu, narahat olma. Özüm danışacam.
kimdir ki hakkımda mən belə ağzına gələn danışır? Heç kimdir, heç kimdir. Qələt edir. Yaxşı. Sən dincəl, mən gedim yeməyi hazırlayım, gətirərəm. Aylama, sənə qurban olum. Bax, mən neyiniyim ki, sən mənə inanasan. Ay, almaz qala, başa sal da başa dönüm. Mən neyiniyim də qurban olum, mən neyiniyim axı? Dedə, de, bir söz dedə. Aylama, hava soğuqdur, burada dayanma da. Gel, gedə evə. Az bayaqdan qapını sındırıram, ey açmırsan. Hində yadva düşdü, içəri keçmək lazımdır. Ləman, soğumaz xala əsəbləşmişdi də, ona görə qapını aça bilmirdi. Az bayaqdan necə dil-dil ötürdü, nədir polisin adını eşitdiniz? Ona görə hamız tökülüşdü zəyətə qorxuvuzdan. Hində solmaz da gələr, narahat olma. Ləman, gedək. Az dəymə, əli çək. Necə çıxardıb qoymuşsunuz bura, necə eləmişsiniz, mənim üçün qalarımı necə gəldi, yığıb atıbsınız, bura hamısına görə cavab verəsiniz. Polis gələnə qədər getməyəcəm heçərə. Ləman, bəs dedə, tərsini yeləmə, tök bu daş ətəyindən gedə içəri, soyuqdur. Ay, Ləman, İndi... sənə qurban olan papa canım, mən bunları öyrədim, zad eləməmişəm, ha? Özləri gəlib, qurban olun. Götürək, gedək içəri, evdə əşəyə başa salaram. Bax, bu bizim gələcəyimiz, söhbət, oğul. Bax, bu olmadı ki, qurban, götür, gedək də. Çox nankar adamlar ya bunlar. Bunları tutturmaq lazımdır. Necə əsəbləşdirirlər məni? Başımı pişirirsən, hə? Getməyəcəm. Elnur, heç arada gedən deyiləm. Bax, burada belə istəyir soyuqdan, heç elə dönsəm də getməyəcəm. Ta ki polis gələnə qədər. Allahu Əkbər! Aylama, sənə qurban olaram. Mənim valla heç nədən xəbərim yoxdur. Sənə qurban olaram. Bax, Solmazın atasının görürsün mənim xəbərim yoxdur. Bunları yıq, gedək evə. Ay, sənə qurban olur. Adam öz əlini polisə verir. Hə? Sənə qurban olur. Ərdə arvadını çölə atar, üstəlik hamilə hamilə. Ay, aylama, sənə qurban olun. Bax, mənim heç nədə xəbərim yoxdur. Elmir, bu dəqiqə gəlb yumruğu ağzın üstünə qoyacaq, anamla düz danış. Keçə içəri söhbət edin. Solmaz gəlib, mənlə. Üzr istəməyincə, mən polisdən şikayətimi geri götürən deyiləm. Və burdan da... Solmazı çağır, bura gəlsin, üzr istəsin. Görək başımıza nə gəlir. Get, dər ki! Bu dəqiqə. Darıqmı, darıqmı, dər, dər. Üzr istəyəcək. Əlindən döpəcək, gəlir. Gəlir, gəlir, qaxtına. Başa düşmədim. Niyə yiyirsən sən? Hə? Bu nə həngi amədə belə? Haydi, sən nənəmi? Eşitmirsən. Niyə yiyirsən? Kəbrana yemək hazırlayıram. Başım çıxmadı. Yemək pişirmişəm də. Sən niyə ikinci qazanı asırsan ki? Kamran bəyə mən pişirdiyim yeməkdən yeməyi. Özüm bilərəm. Nə istəyərəm, pişirərəm. Ha? Necə yəni özüm bilərəm? Hə? Təzə çıxdı bu da. Sən mənim evimdə indi iki dənə qazan asacaqsan. Götür o qazanı, qoy yerinə. Bildin? Özündən şey çıxartma. Heç yerə də qoyun deyil. Deməli, qoymursan, hə? Bəsdir də, bezdirdim, Bura bax, Azi. Sən mənim evimdə iki dənə qazan asmaq istəyirsən? Nə olub, anayın? Görürsən. Yataş, nə oldu? Nə olacaq, ay Solmaz xala? Bu tərsin biridir də, dönmür sözündən. Cəhənnəmə dönsün, görə dönsün. Ay Solmaz xala, elə deyil, cəhənnəmə birazdan biz dönəcəyik. Polislər hamı tökülüb gələcək bura. Bax, Solmaz xala, mən getdim, danışdım.
Deyirsə olmaz gəlsin, məndən üzr istəsin. Gedim şikayətimi geri çəkin. Nə? Şikayətim geri çəkin. Mən üzr istəyim? Hə də. Allah vuru belə onu. Mən gedim ilə avaranın, həyatsızın birindən üzr istəyim ki, öz evimdə oturmağa görə. Allah elə onu vurub. Bildin? Mən gedərəm o dəmir barmaqlıqların arasında Elnurun yerinə yataram. Amma ondan heç vaxt. Aysa olmaz xala, sənə qurban olun. Nə olar, bir dənə üzr dedir, bir dənə üzr istəyəndə nə olar? İndi bizim hamımızın həyatımız səndən nasıl dağı, niyə belə eləyirsən? Yox, hey, yox. Yox. Dedim mən heç kimdən üzr istəmərəm, öldü var, döndü yoxdur, bəs salam. Nəyə, indi olmaz xala, gözləyək polis gəlsin, bizi götürsün, aparsın, hamımızı basın içəri. Sən nə qorxaq adam imiş, Tanaz? Heç mən sənə belə ağciyər bilməzdim. Sənə iş görən məndə deyə günah. Ay, solmaz xala, mən özümüzə görə eləyirəm, bizim üçün əlləşirəm, mən nəyəmə lazım deyə olar. Yox, yox. Ha, üzr istəsin, solmaz. Bu boyda evin adamı tökülüb onun əyağına yalvarır. Götsün zizibilini gəlsin, cisin otursun da evdə. Nə qudurxanlıqdır. Yox, xalça palas sələcəm. Ki, xoş gəlmişsən, ağa. Gəl, buyur yuxarı başa. Ay, solmaz xala, səhə qurban olun. Bayaqdan 5 dəfə deyirəm. Bunların əlinə fürsət düşüb də, bizdən istifadə eləyirlər indi. Ona görə indi bizim həyatımız səndən asıldı. Polislər gələcək, Elnuru götürüb aparıb basacaqlar içəri. Nə olar ki, bir dənə üzr istəyək də? Sən axı, belə əvvəl belə deyildin, solmaz xala. Hər şeyi ölçürdün, biçirdin, yoluna qoyurdun. Nə oldu ki? Nə olar, solmaz xala. Xahiş eləyirəm də. Yaxşı, bax, gedək onların yanına. Sən heç nə demə, sən belə sakitcə dur. Mən sən yerinə özür istəyirəm, hə? Gedək də nə olar? Gəl, köl, keç. Bax, şuan, ciddi bir şey yoxdur. Burada elə bir şey göstər. Narahat olun. İndi mən uzaqlaşıb. Bir-iki dənə sakitləşdirici dərman yazaram. Ərin sənə əsəbləşdirəndə atarsan, keçib gedəcək, yaxşı. Amma çalış, ümumiyyətlə əsəbləşmə. Biz ona ərim zadımı demə. Kişidir ki o, boynu yerə soxum onu. Suba kimi bir quzam da elə deyil, Ayaz. Hə? Nə bilim, sən bilən məsləhətlər aldım. Mən sənə bir-iki dərman yazım. Bunları qəbul edərsən, bir də çalış. Vaxtı-vaxtında yat, yəni çox yuxusuz qalma, yaxşı? Şey, yuxusuzluqdan deyil, təklikdən də hər şey. Adam nə qədər başını boş yastığa qoyar, nə qədər fikirlər eləyər tək-tənha. Mən də istəyirəm bir dərd ortağım olsun da, sirdaşım olsun, danışım onunla. Könül, bax, bu dərmanlarındır. Bunları qəbul edərsən, bir də çalış, ümumiyyətlə əsəbləşmə. Hər şey yaxşı olacaq. Yaxşı, gəl. Əslində, mənim dərmanım bu deyildi, amma yenə hər şeyə görə çox sağ ol. Var olasan ki, köməkli göstərirsən. Çox sağ ol, Ayaz. Doktor, deyilini sən...